Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Rusya Federasiyasında COVID-19'la bağlı son məlumatları və həftə ərzində baş verən hadisələri diqqətinizə çatdırmaq istərdim. İlk öncə statistik məlumatlardan başlayaq. Belə ki, Rusya Federasiyasında COVID-19'a yoluxanların sayı 467.673 nəfərə çatıb və son 24 saat ərzində ölkədə 8.984 nəfər bu virusa yoluxub. Rusiya Federasiyasının Nazirlər Kabineti yanında yazılmış operativ qərargahın verdiyi məlumata əsasən isə ölkədə son sutka ərzində 134 nəfər bu virusdan vəfat edib və ümumi ölənlərin sayı isə 5.859 nəfərə çatıb. Operativ qərargahın digər məlumatında isə qeyd olunur ki, son sutka ərzində ölkədə 5.343 nəfər sağalıb və ümumi sağalanların sayı isə 226.731 nəfərə yüksəlib və qeyd edim ki, Rusiya Federasiyasında COVID-19'a yoluxanların 48% tam olaraq sağalaraq xəstəxanalardan evə buraxılıb və son 24 saat ərzində COVID-19 Rusiyanın 84 regionunda qeyd alınıb və yeni yoluxanların 38,5%-ində virus öz əlamətlərini biruzə verməyib. Bu həftədən etibarən isə Rusiya Federasiyasının paytaxtı Moskvada və onu da nəzərini çatdırmaq istərdim ki, Moskva Rusiya Federasiyasında COVID-19'a yoluxanların 50%-dən çoxu məhz paytaxt Moskvanın payına düşür. Bu həftədən etibarən isə, yəni iyun ayının 1-dən isə Moskvada artıq karantin rejimi yumşaldılır və belə ki, paytaxt Moskvada kiçik ticarət dükanlarından böyük hipermarketlərə qədər parklar və qeyri-ərzaq mağazaları artıq fəaliyyətini bərpa edir və iyun ayının 1-dən etibarən sakinlər gəzintiyə çıxa bilər və açıq havada idman edə bilərlər. Amma Rusiyanın Rospotrebnadzor təşkilatı isə bu gəzinti radiusunu evdən 2 kilometr uzaqda olmamağı tövsiyə edir. Və qeyd edim ki, əlbəttə ki, bayra çıxmaq, küçəyə çıxmaq zamanı tibbi maska və əlcəklərdən taxmaq məcburidir. Əks təqdirdə bu qaydanı pozan vətəndaşlar qəbul olmuş qaydalara əsasən cərimə gözlənilir və əvvəlki kimi Rusiyada özünü təcrid rejimi COVID-19 xəstələrinə və buna COVID-19'a şübhəsi olan insanlar üçün mütləqdir və paytaxt Moskvada bu rejim iyun ayının 14-ünə qədər davam edəcək. Nəzərinizə onu da çatdırmaq istərdim ki, Rusiyada artıq COVID-19'a qarşı peyvənd qeydiyyatdan keçib və Rusiyada istehsal olunan koronavirus 50-yə yaxın hərbiçinin və 5 qadının üzərində yoxlanılacaq ki, bu insan orqanizmə təsiri necədir və bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb və məlumatda qeyd olunub ki, ilk belə təcrübə iyul ayının 3-ündə baş tutacaq. Koronavirusla mübarizə çərçivəsində Amerika Birləşmiş Ştatlarından Rusiyaya gətirilən Azərlərin süni ventilyasiya aparatının ikinci hissəsi də bu həftə artıq Rusiyaya çatdırıldı və qeyd edim ki, 2 həftə bundan öncə Amerika Birləşmiş Ştatları Rusiya 50 bu cür aparat, bu həftə isə daha 150 Azərlərin süni ventilyasiya aparatı göndərdi və Amerika Birləşmiş Ştatlarının Rusiya Federasiyasındakı səfirliyindən verilən məlumata görə isə bu aparatların qiyməti 5,6 milyon rubl dəyərindədir. Bildiyiniz kimi, COVID-19 dünyada bütün ölkələrin iqtisadiyyatına mənfi təsir göstərib və Rusiya Federasiyası da artıq iqtisadiyyatın bərpasına hazırlaşır. Belə ki, bu həftə ərzində Rusiya Federasiyasının prezidenti Vladimir Putin də iştirakı ilə bu barədə müzakirələr keçirildi və müzakirələrdə qeyd olundu ki, bu plan artıq tam hazırdır və plan 9 hissədən ibarətdir və 500-ə yaxın tədbiri özündə ehtiva edir. Və Rusiyanın Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyindən isə bildirildi ki, hazırda ölkədə 2,1 milyon işsiz var və Rusiyanın Maliyyə Nazirliyindən də məlumat var və məlumatda qeyd olunur ki, 2020-ci ilin iyun ayı üçün Rusiya Federasiyası neft və qaz gəlirlərindən 145,5 milyard rubl əldə etməyəcək və dövlət bu fərqi bazarda valyuta satışı ilə kompensasiya etmək niyyətindədir.
Rusiyada miqrantlar üçün xüsusi vahid informasiya portalı da yaradılır və bu barədə məlumat bu həftə məlum oldu. Rusiyanın Daxili İşlər Nazirliyi bu barədə məlumat yaydı və qeyd olundu ki, mobil telefonlarda belə işləyəcək həmin portalda hər bir miqrantın xüsusi səhifəsi olacaq və yeni qanun rejimi tətbiq olunacaq Rusiya Federasiyasında və bu qanun rejiminə əsasən isə miqrantlar Rusiyada daha uzun müddətli qala və fəaliyyət göstərə biləcəklər. Bu həftə həm də Rusiyada konstitusiya dəyişikliyi ilə bağlı ümumxalq səs verməsinin vaxtı da məlum oldu və yenə də Rusiya Federasiyasının prezidentinin Vladimir Putin iştirakı ilə keçirilən iclasda Rusiya Mərkəzi Seçki Komissiyasının sədri Ella Pamfilova bildirdi ki, bu tarix ən yaxşı tarix iyul ayının biridir və Rusiya Federasiyasının prezidenti Vladimir Putin bu təkliflə razılaşdı və daha sonra bununla bağlı bir sərəncam imzalandı və Rusiya Federasiyasının prezidenti Vladimir Putin konstitusiyada dəyişikliklər bağlı ümumxalq səs verməz zamanı epidemioloji durum baxımından təhlükəsizliyin təmin olunması barədə Mərkəzi Seçki Komissiyasına, Rospotrebnadzor təşkilatına və region rəhbərlərinə göstəriş verdi və Rusiya Mərkəzi Seçki Komissiyasının sədri Yelena Ella Pamfilova bildirdi ki, səs vermədə iştirak epidemioloji durum baxımından dükana getməkdən belə təhlükəsiz olacaq. Belə ki, hər bir səs verən Rusiyalıya xüsusi maska, əlcək və xüsusi qələm veriləcək. Rusiya Federasiyasında bu həftə o da məlum oldu ki, 9 may qələbə günü münasibəti ilə təxirə salmış hərbi parad iyun ayının 24-ü keçiriləcək və gördüyünüz kimi biz hazırda qırmızı meydandayıq və bizdən, məndən sağ tərəfdə artıq hərbi parad üçün tribunalar hazırlanılır və hərbi paradın keçirilməsi üçün Rusiya Prezidenti, Rusiyanın Müdafiə Naziri Sergey Şoyguya göstəriş verib və qeyd edim ki, hərbi paradda Rusiya üzrə ümumilikdə 64 min insan iştirak edəcək. Paytaxt Moskvada qırmızı meydanda isə həmin hərbçilərin sayı 14 min təşkil edəcək. Və nəzərə çatdırım ki, ilk məşq hərbi parad üçün iyun ayının 14-ünə kesilməsi nəzərdə tutulub və paytaxtın mərkəzi küçələrindən sayılan Tverskoy küçəsi və Mahavaya küçəsi tam olaraq bağlanılacaq. Və məndən sol tərəfdə isə gördüyünüz kimi paytaxt Moskvada qızıl meydanda kitab festivalı keçirilir. Bu isə o deməkdir ki, artıq Rusiyada epidemioloji durum müsbətə doğru inkişaf etməkdədir və yeni mərhələ koronavirusa qarşı qoyulmuş qadağaların yumşaldılmasının yeni mərhələsi isə iyun ayının 14-ündə gözlənilir. Bu sahədə olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.